Efirdə aktual qonaq rubrikasıdır. Düz 1 aydan sonra Azərbaycanda Bakı 2015 1-ci Avropa Oyunları keçiriləcək. Bu tarixi tədbirə çox ciddi hazırlıq işləri gedir. Bu gün biz bu böyük tədbirin Azərbaycanın beynəlxalq imicinə faydalarından və dünyada təbliğini müzakirə edəcəyik. Müsahibələrim Millət Vəkili Fuad Muradov və Xarici İşlər Nazirliyinin sözçüsü Hikmət Haciyevdir. Hoş gəlmisiniz. Əslində əlbəttə ki bu tarixi qərarın qəbulunda Azərbaycanın beynəlxalq nüfuzu həm çox önəmli həm də həll edici rol oynadı. Mən hər ikinizə belə bir sual ünvanlamaq istəyirəm ki, bəs bu 1-ci Avropa oyunlarının Azərbaycanda keçirilməsi, Bakıda baş tutması beynəlxalq müstəvidə ölkənin imicinə hansı faydalar gətirəcək? İstər yaxın gələcəkdə, istər uzunmüddətli. Təbii ki, imiclə bağlı olan məsələyə biz gəldik isə, bu təbii ki, ölkənin indiki inkişafıdır, ölkənininki durumudur və insanların idmana münasibətidir. Yəni bu ən böyük idman bayramıdır. Yəni Avropa oyunları 2-ci olmaqla bərabər ilk dəfədir də həm də keçirilir və bu baxımdan Azərbaycanda bunun keçirilməsi çox böyük faydalar verir. Faydalardan biri odur ki, Azərbaycana gələn qonaqlar, idmançılar, məşhlər, jurnalistlər, çox böyük e, siyasi adamlar, onlar təbii ki, Azərbaycanı görüb, Azərbaycanın reallığını görüb, e, artıq Azərbaycanı dostuna çevirəcəklər. Və idman kimi insanları birləşdirən, insanları dost edilən başqa növlər yoxdur. Ona görə mən düşünürəm ki, bizim Müstəqil siyasətimiz görünəcək. Bizim dövlətçilik əlamımız görünəcək və eyni zamanda gələcəkdə biz daha çox ətrafımızda dost tapacağıq. Və bu hadisədən öncə Azərbaycanın deyək ki, tərkəsi şurasına üz olması da bu artıq dostların artmasıdır. Və Bakı Avropa Oyunlarının Azərbaycanda keçirilməsi də bu da bizə əlavə dost qazandıracaq. Cənab məmnun, buyurun. <laughs> Azərbaycan Respublikası Olimpiya Xartiyasının məqsəd və məramlarına tam şəkildə sadiq olduğunu milli, regional və beynəlxalq səviyyədə apardığı uğurlu idman siyasəti ilə sübut etmişdir və Avropa Oyunlarının bilavasitə əhəmiyyətinə gəldikdə isə və Azərbaycan Respublikasının imici kontekstində məsələyə baxdıqda ilk növbədə BMT Başqanlıq əsasında idman və idmanın ümumbəşəri dəyərlərə xidməti kontekstinə qəbul olmuş qatnama və orada Avropa Oyunlarının əhəmiyyətinin qeyd olunmasını biz vurğulamalıyıq. Çünki bu qatnama BMT Başqanlıq əsasında 69-cu sessiyada bütün dünya ölkələrinin yekdilliklə qəbul etdiyi qatnama madır. Və bu qətnamədə də digər qitələr səviyyəsindən keçilmiş oyunlar kimi Bakı Avropa oyunlarının da əhəmiyyəti vurulanıbdır. Və bu əsnada isə Bakı Avropa oyunları BMT qətnaməsindən irəli gələrək və BMT çərçivəsində idmanın inkişafı konsepsiyasından irəli gələrək məsk global səviyyədə və xüsusilə də Avropa kontinenti səviyyəsində mədəniyyətlər arası dialoqa, dinlər arası dialoqa, islamofobiya və digər radikal meyllərin aradan qalxmasına və irqis ayrı-seçkilərin bütün formalarının aradan qalxmasına töhfə verə biləcək bir mütəbər tədbirdir. Və Azərbaycan Respublikasının imicinə gəldikdə isə bunu da biz çox aydın şəkildə qeyd etməliyik ki, dünya miqyasında heç də hər bir dövlət bu miqyasda olan tədbirə ev sahibliyi etmək ixtidarında deyil. Bu istər qonaqların qəbulu, istər infrastruktur obyektlərinin hazır olması, milli və beynəlxalq ə, yol infrastrukturunun olması və s. hər iki digər ə, ə, aspektlər vardır. Siyasi müstəvidə baxdıqsa isə Bu Azərbaycan Respublikasının Fuad Məmmədovun da qeyd etdiyi kimi, əgər uğurlu ə, davam edən və ardıcıl bir siyasətin tərkib hissəsidir ki, əgər biz bunu BMT hərəkəti şurasına Azərbaycanın qeyri-daimi üzvlüyü kontekstində baxsaq, ondan sonra davam edən bir müstəvidir ki, təb bu Bakı-Avropa oyunlarında da öz isharını bir daha tapacaqdır və onu da əminliklə qeyd edə bilərik ki, Bakı-Avropa oyunlarından sonra Azərbaycan siyasi müstəvidə və ümumiyyətlə beynəlxalq səviyyədə maarif olduğu imic baxımından tamirə yenə bir müstəviyə addım qoyur. Ümumiyyətlə mən elə bu sualı sizə ünvanlamaq istəyirəm birbaşa çünki müraciətlər sizin quruma, yəni Xarici İşlər Nazirliyinə birbaşa olur. Ümumiyyətlə bu böyük tarixi hadisəni tədbiri işıqlandırmaq üçün sizə media qurumlarından, söhbət əcnəbi xarici kütləvi informasiya vasitələrinin nümayəndələri ilə gedir. Müraciətlər edillərmi və ümumiyyətlə vəziyyət necədir? Bu barədə xahiş edirəm ətraflı. Çox aktual bir mövzuyə toxunduq. Elə fikrimizin davamı kimi Bakı-Avropa unionlarının əhəmiyyətinin bir göstəricisidir ki, dünya mediyası tərəfindən çox geniş bir maraq vardır Bakı-Avropa unionlarına. Hətta bu bizim gözləntilərimizdən də, hətta çox xarici çıxır və bunu Avropa unionları Əməliyyat Komitəsində işləyən xarici ekspertlər də bunu səhmi şəkildə etiraf edirlər. Biz ilkin mərhələdə hansı bir formada bir ə, jurnalist auditoriyası gözlədiyimiz halda məsələn bir ə, statistik rəqəmi qeyd edə bilərik ki bu günləri beynəlxalq media agentlikləri tərəfindən mindən artıq fərdi əsasda jurnalistlər müraciət etmişlər artıq və bu işdə xarici işlər nazirli və resurs kommuzun digər əlaqədar qurumları və Bakı Avropa və Amerik Kanitəsi vasitəsilə əlaqələndirilmiş şəkildə həyata keçirilir və minlərlə yaxın belə bir beynəlxalq jurnalist auditoriyası və ona parallel olaraqsa beynəlxalq yayım şirkətləri tərəfindən müraciət olunmuşdur ki onların da təqribən sayı mində vardadır və bir müsbət məqamdan ibarətdir ki, ölkə mediyası tərəfindən də bu oyunlara böyük bir maraq var. Biz təqribən 2300-2500 civarında böyük bir jurnalist auditoriyası tərəfindən Bakı Avropa oyunlarına marağı görürük və onlar akreditasiyasına müraciət etmişlər. Hətta bu statistik rəqəm qeyd edə bilərik ki, bir sıra qış olimpiya oyunları kontekstində jurnalistlərin sayından belə bir artıq bir göstəricidir ki, bu Bakı Avropa oyunlarının beynəlxalq səviyyədə kəsbətiyi əhəmiyyətin və marağın göstəricisidir ə növbəti sualı yenə hər ikinizə vermək istəyirəm, amma konkret olaraq bir daha sizə dönəcəm çünki bu sizin birbaşa sahə ilə bağlıdır. Fuad müəllim ümumiyyətlə biz görürük az öncə Həkimət müəllim də qeyd etdi, ölkə mətbuatında da bu televiziyalarda geniş işıqlandırılır və o cümlədən artıq xarici ölkələrdə də bunu görürük ki, təbliğat aparılır. Yəni Azərbaycan da keçiriləcək Bakı 2015 1-ci Avropa oyunlarının təbliğatı aparılır. Amma bu siz bax sizcə, siz bir millət vəkili kimi necə görürsüz? Hansı səviyyədə aparılır? Necə aparılır? Ümumiyyətlə bu iş necə qurulub bu barədə? Təbii ki, ə, hər bir ölkədə biz çalışırıq ki, siz sənə idman paytaxtlarında biz çalışırıq ki, bunun təbliğatı olsun, onun ə, təqdimatı olsun və siz bilirsiniz ki, əməliyyat komitəsində Mehriban Xan Məliyevin başlığı etməsi də bu bir daha bunun önəmini vurğulayır və xaricidə xüsusən də böyük paytaxtlarda biz bu tədbirləri həyata keçirəndə çox böyük maraq doğurur. Eyni zamanda təbii ki, inkişaf üçün həmişə yol var, həmişə bu istiqamətdə inkişaf edə bilərik. Mən bir cön deyə bilərəm ki, hələ bu 6000 idmançının bura gəlməsi, 50 ölkədən çox ə, iştirakçıların bura gəlməsi bu hələ özü böyük təbliğatdır. Yəni bu insanlar azərkeşləri mən qoyuram qorağa, jurnalistlər var. Eyni zamanda Bakının Azərbaycanın İpək yolu həritasında yerləşdiyinə görə, məsəl üçün yayım hüquqlarını Abu Şehri istəyib, Avstraliya istəyib, Hindistan istəyib, Çin istəyib, Kanada istəyib, Asiya və digər ə, qitələrdən də böyük bir tələbat var ki, bu ans bilmək istəyirlər ki, Azərbaycan necə inkişaf eləyib, Azərbaycan necə özünü göstərə bilər ki, iqtiyardadır ki, bu hə tədbirləri həyata keçirir. Və eyni zamanda burada vurğulandı infrastruktur layihələrini biz Neçə illər bundan öncə başlamışıdı və prezident İlham Əliyevinə təbşirığı məsulundan ibarət olur ki, biz bütün idman infrastrukturunu mükəmməl şəkildə həyata keçirməliyik ki, və o gündə gəldi çıxdı ki, 30 ay ərzində inanılmaz sürətlə artıq yeni istiqamətlər oldu. Deyək ki, bizim 5 äh arenamız var ki, o arena bütün beynalaxels standartlara, Avropa standartına cavab verir. Ona görə təbliğatla bağlı biz izləyirik. Hı -hı. Təbii ki, buna qarşı olan ə, təşkilatlar da mövcuddur, amma biz haqq yolundayıq. Biz işimizi görürük. Biz çalışırıq ki, gənclərimiz üçün böyün məuna göstərək. Yəni son halda bu nümunələr bizim Azərbaycan cəmiyyəti üçün, Azərbaycan gəncləri üçün ki, biz gələcəkdə öz mövqeyimizi daha da möhkəmləndirə bilək. Bəli. Çox sağ olun. Buyurun, eyni sualına. Bəli, bizim diplomatik nümayəndəliklərimiz də bu prosesdə yaxından işləyidilər. Burada ilk növbədə Heydər Əliyev fondunun rolu qeyd olunmalıdır ki, o dünyanın aparıcı paytaxtlarında, Avropa oyunlarının çox mötəbər bir səviyyədə təqdimat mərasimləri keçirilmişdir və o ölkələrin idman auditoriyasına daha geniş ictimai auditoriyalarına Avropa oyunlarının məqsəd və məramələri daha geniş şəkildə çatdırılmışdır və bunun əlavə olaraqsa və bunun xaricində bizim diplomatik nümayəndəliklərimiz də məs Avropa oyunlarının məqsəd və məramələrinin daha geniş şəkildə çatdırılmasında yaxından rol oynayırlar və bu xüsus etkimizin əvvəlində biz qeyd etdik. BMT başlanğıc belə yaşında qətnamənin qəbulu məsə orada BMT-nin bütün üzvlərinin başlanğıc belə yada bütün dünya dövlətləri təmsil olunmuşlar və onlar hamısının yekdilliklə qəbul etdiyi 69-cu sessiyada qəbul etdiyi qətnamədə Avropa oyunlarının kəsb etdiyi əhəmiyyət vurulmuşdur və bu da yenə yəni də fikrimizi təkrarlayaraq onu qeyd edə bilərik ki, qlobal səviyyədə sülhə, tərəhükəsiliyə, əmin-amanlığa, o cümlədən BMT-nin gündəyində duran çox vacib bir məsələlərə töhfə verən bir tədbirdir. Burada minilliyin inkişaf məqsədlərində biz qeyd edə bilərik ki, Bakı Avropa oyunlarının da simsalanda BMT-nin gündəmində duran millənin inkişaf məqsədlərinə verilmiş bir töhfədir. Bundan əlavə isə bizim diplomatik nümayəndəliklərimiz fəaliyyət göstərdikdə ölkələrin milli olimpiya komitələri ilə birlikdə təqdimat mərasimləri keçirirlər və bu prosesdə həmin ölkələrin gəncləri də çox yaxından iştirak edirlər və kütsəb informasiya vasitələrində mütəmadi əsasda mətbuat konfransları keçirilir və Avropa oyunları Azərbaycan buna ev sahibliyi etməsinin məqsəd məramlarına çatdırılır və sosial mediada xüsürə qeyd edə bilərik ki, və sosial mediada məs Avropa oyunlarına təbliğ və təşviq edən bu təkçə Azərbaycanlılar da bizim diplomatik məndərələrimiz deyil. Azərbaycanın dostları, xarici də Azərbaycanın dostları. Burada gənclərin rolunu xüsusilə biz qeyd edə bilərik. Bu da çox sevindirici haldır ki, Bəli. onlar Avropa oyunlarına dəstək e, mənasında sosial şəbəkələrdə geniş bir təbricəyə çatdırırlar. Fət müəllim, siz Azərbaycanı tez-tez beynəlxalq tədbirlərdə təmsil edən bir millət vəkilisiniz. Ona görə istəyirəm və az öncədə çox mühüm bir məqama toxundunuz ki, bunu istəməyən qüvvələr də mövcuddur. E, bax indi e, təmasda olursunuz və xarici ölkələrdə falan e, bax bu tədbirin məhz Azərbaycan da keçirilməsi sizcə bu cür stereotiplərə onların qırılmasına və onlara bir cavabdırmı və ya bu cür qoyum sualı e, bax bu cür göz qarşısında olan inkişaf və bu tədbirlərə hazırlıq işləri kütləvi informasiya vasitələrində xarici kivlərdə bunun işıqlandırılması və Görünən kəndə bələdçi lazım deyil deyə bir belə bir məsəl var. Bu həmin stereotiplərdə hansı belə deyək də sözün əsl mənasında yumşalma və yaxud da ki həqiqəti görmə nələri özündə ehtiva edir? Ən yaxşı təbliğat düzgünlükdür. Və biz də bu günləri qapılarımızı açmışıq və istəndən İstiqamətdirə biz insanlara xüsusən də xariclərə deyirik ki, bu hansı istiqamət sizi maraqandırır? Gəl o istiqamətdən söhbət edək. İdman maraqandırır idman, mədəniyyət maraqandırır mədəniyyət. Siyasət maraqandırmır, mədə... amma biz neyin əleyhinə? Biz deyirik ki, siz idman ə, tədbirini, kütləvi beynalaxaq tədbiri Hı -hı. siyasətə çevirirsiniz. Qeyri-sağlam mətbiyyələrlə Azərbaycan üstünə gəlirsiniz. O, o çox cüzi məqamlar da, amma yenə də onlar mövcuddur və biz bunun qarşılığının qarşılığında təbii ki, nə göstəririk? Biz göstəririk ki, biz tamaçıyıq. Biz göstəririk ki, istənilən jurnalist gələ bilər, istənilən fəal gələ bilər, istənilən bloqer gələ bilər. Yəni əslində bunun özü böyük təbliğatdır və siz çox doğru vurursunuz. Yəni Eurovision mahnı müsahibəsi ərafəsində də biz də onda fəaliyyət göstəririk. Biz təxminən eyni istiqamətdən olan ə, baskıları hiss edirdik. Amma bunlar elə cüzi idi ki, yəni Eurovision müsahibəsi olandan sonra Biz daha çox dost qazandıq. Çünki o dostlar da Bəkməndən qabaq kimsə tərəddüd eləyirdi, amma gəldilər, gördülər ki, vəziyyət necədir. Niyə görə Azərbaycanə əsassız təzyiqlər olunur? Təbii ki, o dəyişdi və bu günləri e, mən istisna eləmirəm ki, e, belə bir e, kampaniyalar Bəkməndə olacaq, qeyri-salam ittihamlar, amma biz hazırıq. Yəni bu günləri biz tam hazır vəziyyətdə. Yəni təkcə Avropa oyunları ilə bağlı yəni ümumiçə Azərbaycanın haqlı səsi hər yerdə eşidilir. Bu günləri papər siz vurğuladınız. Artıq Cənubi Amerikada bizim keçirilən tədbirlərimizə biz baxsaq, görərik ki, uzaq bir gitədə Azərbaycan haqqında nə qədər müsbət işlər görülür. Nə qədər müsbət rəylər var. Ona görə ən yaxşı təbliğat düzgünlükdür. Ən yaxşı cavab düzgünlükdür və olan reallıqlardır və mən hə. inanıram ki, bura gələn insanlar Azərbaycanı görsələr, onlar mütləq Azərbaycanı sevib, Azərbaycanın dostuna çevriləcəklər. Hökmat müəllim, eyni sualı təkrarlamaq istəmirəm, ancaq eyni sualına sizə müraciət edirəm sizcə bax bu nə baş verir? Bəzi müxtəlif dairələr tərəfindən göründüyü kimi məqsəd yönlü şəkildə Avropa oyunlarına qarşı bir qara axma kampaniyası aparılır. Hətta ə, biz siyasi leksikona müraciət edərək bunu bir psixoloji müharibə elementlərindən də burada görmüş olarıq. Yəni əslində bu kimi qara axma kampaniyasını aparan dairələr və onları maliyyələşdirən dairələr bilavasitə öz əsas ximalarını göstərmiş oldular. Çünki ə, onların bu fəaliyyəti bilavasitə BMT-nin niyyətinə və BMT başlan biləsən tə, təqdim olunmuş idman konsepsiyasına və hansı ki də onu Azərbaycan Respublikası ev sahibliyi edir ona qarşı yönəlmiş bir fəaliyyətdir. Azərbaycan Respublikası bu tədbirə ev sahibliyi etməklə ilk növbədə Avropa qitəsi kontekstində bu xoş məramallara, yəni dinlər Hı -hı. və mədəniyyətlər arası dialoqa, inkişafa, BMT-nin inkişaf məqsədlərinin həyata keçirilməsinə töhfə verdiyi halda, bu təşkilatlar hansı ki özlərini insan hüquqlarının müdafiəsi və cərçə adlandırırlar və onların məhz bu məramallara xidmət edən tədbirə qarşı əks-fəaliyyəti əslində onların əsl simasını göstərmiş oldu və bu mənada da Azərbaycan Respublikasının Avropa Unionuna ev sahibliyi etməsi dünyanın mütərəqqi qüvvələri tərəfindən xüsusilə də Avropa qitəsində mütərəqqi dairələr və mütərəqqi qüvvələr tərəfindən çox yüksək qiymətləndirilir və təqdirəlayiq qaldır və bizim səfirliklərimizə bununla əlaqədar intensiv şəkildə müraciətlər olur. Yəni Azərbaycanın bu xoş niyyəti və məramı dəstəklənir. Ona görə də bu bir qaraxma kampaniyasıdır və göründüyü kimi də onlar marginal bir siyasi dairələri təmsil edən şəxslər idilər, tamamilə kənarda qalmışlar və bu tədbiri siyasi təbliğat obyektinə, eyni zamanda onların bu fəaliyyəti Olimpiya xartiyasının məqsəd və məramlarına ziddir. Çünki idman siyasi möhtəkillik obyektinə və təbriqat obyektinə çevrilə bilməz. Bu qəbul edilməz bir şərtdir. Amma buna baxmayaraq da onlar öz məkrəli simalarına və siyasətlərinə sadiq qalaraq, hətta idmanı belə siyasiləşdirməyə və siyasi mühtəkir obyektinə çevirməyə çalışırlar ki, onlar da marginal bir qruplaşma adlar və Avropa oyunlarının təntənəli şəkildə Bakıda keçirilməsi bunu həmz əmri soyuq səhvədə keçiriləcək və bundan sonra Azərbaycan yeni bir imkan mərhələsinə sanki addım qoyur bu beynəlxalq münasibətlər kontekstində və bunlara əslində ən doğru bir düzgün cavabdır. Hüqumqat müəllim e, toxundunuz o məsələyə Bax, bu qədər çağırışlar olur. İst, müxtəlif səpkələrdə çağırışlar var. Qara PR bax belə deyək və xoşa gəlməyən e, məqsədli şəkildə çağırışlar var. Amma bütün bunların fonunda e, sizin quruma, Xarici İşlər Nazirliyinə hər hansı bir və ümumiyyətlə hər hansı bir rəsmi müraciət olubmu ümumiyyətlə? bir rəsmi dairələr tərəfindən bunun birinci ilk rəsmi mənbəsi ondan ibarət ki, Avropa Oyunları, əgər Avropa Olimpiya Komitəsində Avropalıların keçilməsi barəsində 2012-ci ildə qərar qəbul olundu və bu bütün Avropa Olimpiya Komitələri tərəfindən, demək olar ki, yekdil şəkildə bu qərar dəstəkləndi. Bu Avropa qitəsi kontekstində bütün mütərəqqi qüvvələrin Avropa-Bakı Avropa Oyunlarına göstərdiyi bir dəstəy idi. Bunun xariciində isə bu dövlətlər tərəfindən də fərdi əsasda verilmiş bəyanatlarda Avropa, yəni milli Olimpiya Komitələri də hər bir dövlətin rəsmi dövlət strukturu ların bir tərkib hissəsidir və onun dəstəkləri də bu ölkələrin mövqeyinin təzahürüdür. Yəni bu kontekstdə biz ə, ümumi bir dəstəyi gördüyümüz halda və BMT e. Baş Assambleyasında Avropa oyunları ə, BMT Baş Assambleyası İdmanla əlaqədar qəbul edilmiş qətnamədə öz əksini tapdığı halda biz ancaq məhdud dairələr, hansı ki onlar özlərini qeyri-hökumət təşkilatları və digər ə, qruplar adlandırırlar, onların fəaliyyətini görürük ki, yenə yəni də bunlar da marginal bir cılız qruplaşmalardılar ki, yəni bu kimi halları bəhlərinə bəhanə edərək müəyyən bir qrant dalınca qaşmağa çalışırlar və ya həm də özlərinin gözləri istədikləri formada bir nüfuz qazanmağa çalışırlar. Bu da uğursuz bir cəhtdir. Yəni eyni zamanda, Buyur. eyni zamanda bir e, məsələni vurğulamaq istəyirəm. Hı. Deyək ki, biz də parlament olaraq deyək ki, bizim həmkarlarımızdan heç bir parlamentdən deyək ki, hansısa bir rəsmi e, cavab və ya bundansa bir məsələ ilə bağlı müraciət almamış. Hətta Avropa parlamentində bir neçə təsirlər olsun ki, bir neçə qrup deputatlar var ki, onlar həmin e, təsirlər olsun ki, o gərəsə ala medialara qoşuldu. Amma o da Avropa Parlamentinin rəsmi müvəqqeyidir. Yəni biz heç bir qurumdan deyək ki, hansısa bir məsələ ilə bağlı e, sual almamışıq, müraciət almamışıq. Yalnız biz e, bizim orqepdatlardan hamısı xahiş edir ki, bizi açılışa dəvət eləyib. <laughs> o da təbii ki, biz bütün dünyanı dəvət eləməyə bilərik, o bir çətin məsələdir. Təşəkkür edirəm Fuad müəllim. İstəyirəm elə bu müsbət notlarla verilişimizi yekunlaşdıraq. Hər ikinizə təşəkkür edirəm, gəldiniz və suallarımızı cavablandırdınız. Dəyərli tamaşaçılar, növbəti bir aktual qonaq rubrikasının sonuna çatdıq. Biz bu gün bu studiyada müsahibələrimlə 1-ci Avropa oyunlarının Azərbaycana beynəlxalq müstəvidə gətirəcəyi faydalardan danışdıq. Növbəti buraxılışlarda görüşənərək